Salam, hər vaxtınız xeyir olsun əziz kanal istifadəçilərim. Uzun müddətdən sonra nəhayət ki, yeni video dərs hazırlaya bildim. Bu dəfə təəssüflər olsun ki, bir sınaq və yaxud da ki, hər hansı bir dərsi izah etməyə zaman tapa bilmədim. Amma əlimdə olan bəzi testlər vardı ki, orada sizin mənə yazdığınız, çətinlik çəkdiyiniz bəzi mövzular var ki, həmin mövzulardan bir neçəsini yadımda saxlamışam. Bu mövzulardan biri də söz birləşmələri və sintaktik əlaqələri idi. Bəzi testləri seçmişəm. Bu dəfə DİM-in, yəni Dövlət İmtahan Mərkəzinin toplusundan yox, Güvən Nəşriyyatının toplusundan seçmişəm testləri. Biraz fərqli olsun deyənə. Və həmin testlərə baxaq. Bu testlərin üzərində söz birləşməsi haqqında məlumat verəcəm. Çətinliyi çəkdiyiniz, anlaşılıqlı olmayan yerləri izah etməyə çalışacağam. Söz birləşməsi haqqında fikirlərdən biri yanlışdır. İki müstəqil sözün məna və qrammatik cəhətdən birləşməsi ilə yaranır. Bəli, biz yadımızda saxlamalıyıq ki, söz birləşməsi istənilən iki sözün birləşməsindən yaranmır. Bizim üçün söz birləşməsi yaratmaq üçün bizdə vacib olmalıdır iki müstəqil söz. İlk köməkçi nitq səsi, bir köməkçi, bir əsas nitq səsi götürsək, artıq ondan biz yarada bilmərik. Amma iki müstəqil sözdənsə köməkçi nitq səsi yarada bilərik. Amma istənilən iki müstəqil sözü götürüb biz söz birləşməsi düzəldə bilmirik. Niyə düzəldə bilmirik? Çünki iki müstəqil söz mütləq məna və qrammatik cəhətdən bir-birinə uyğunluğu olmalıdır. Bir dəqiqə, burada yazı yazmaq üçün. Deməli, iki müstəqil söz istəyir bizdən. Və nə deyir? Deyir ki, məna və qrammatik cəhətdən bağlılığı olsun. Əsas və aslı tərəfi olur, bu da doğrudur. Söz birləşmələrinin birinci tərəfi əsasən aslı, ikinci tərəfi isə əsas tərəfi olur. Əsasən cümlənin mürəkkəb üzvü olur, bəli, bu da doğrudur. Bu da mürəkkəb üzvü olur, bəli. Quruluşuna görə sadə və mürəkkəb olur. Sadə olduqda iki müstəqil söz olur, mürəkkəb olduqda isə iki və daha artıq müstəqil sözdən yaranır. Ancaq həm ayrı, həm dəsinə yazılır. Bu söz birləşmələrinə aid deyil. Bu mürəkkəb sözlərə aiddir. Mürəkkəb sözlərə, nəsə, biraz sərgəli yaza bilmədim. Bu isə mürəkkəb sözlərə aiddir. Ona görə də burada yanlış olan variant cəbəndədir, çünki söz birləşmələri ayrı yazılır. Keçək digər testə. Hansı bənddə üçüncü növ təyini söz birləşməsi? Ümumiyyətcə, isim birləşmələri ismi və feili birləşmələr olmaqla bölürük. Feili birləşmələr məsdər tərkibləri, feili sifət və feili bağlama tərkibləridir. Əgər sizin feilin təsriflənməyən formaları haqqında anlayışınız varsa, feili birləşmələri də tapmaq rahat olacaq. İsim birləşmələri isə iki qrupa bölürük. Təyinli söz birləşmələri və qeyri-təyinli söz birləşmələri. İndi gəlin, baxaq, təyinli söz birləşmələrinin özünü də təyinli söz birləşmələrinin özünü də üç qrupa bölürük. Birinci növ, ikinci növ və üçüncü növ. Birinci, ikinci və üçüncü növ. Üçüncü növ təyinli söz birləşməsinin birinci tərəfi yəlik hal, ikinci tərəfi isə mənsubiyyət şəkilçisi ilə işlənir. Dağlar maralı ikinci növdür. Gözləri yaşlı, artıq bunu da saya bilməri üçüncü, çünki birinci tərəfdə yəlik hal yoxdur. Yə bəndən elə birinci tərəfdə yəlik hal yoxdur. Kənddəki uşaqlar birinci növ təyinli söz birləşməsidir, hal şəkilçisi yoxdur. Amma yolların kənarı birləşməsində isə yolların kənarı birləşməsində isə birinci tərəfi yəlik al, ikinci tərəfi mənsubiyyətdir. Çünki kənar nəyinsə kənarıdır. Burada da yolların kənarı mənsubiyyət şəkilçisinə işlənmişdir. Ona görə də doğru cavab variantı olaraq biz D bəndini götürürük. Bu niyə olmur? D bəndini götürürük. Hansı nümunədə söz birləşmələri, daha doğrusu nümunədə söz birləşmələrinin növünü müəyyən edin. Quşlar qamısı fəqana düşdü, eşq odu yenə bucağına düşdü. Burada söz birləşmələrini baxaq. Əvvəlcə biz heç bir şeyə baxmadan söz birləşmələrini seçək. Quşlar qamısı və eşq odu. Baxın, birinci tərəf 0,
İkinci tərəf isə mənsubiyyət şəkilçisinə işlənmişdir. Və bu da o deməkdir ki, söhbət ikinci növ təyini söz birləşmələrindən gedir. Və söhbət ikinci növ təyin söz birləşmələrindən gedir. Çünki ikinci növ təyin söz birləşmələrinin birinci tərəfi sıfır, ikinci tərəfi isə mənsubiyyət. Sıfır dedikdə, əslində orada da yiyəlik hal var. Ancaq yiyəlik hal gizlənib, yəni qeyri-müəyyən yiyəlik halda işlənmişdir. Ona görə də biz burada cavab variantı olaraq ikinci növ təyin söz birləşməsi götürəcəyik. Oldu B bəndə. Hansı söz birləşməsinin birinci tərəfi sifət deyil? Birinci tərəf dedikdə, təbii ki, söhbət açıq, sürüşkən, yaşıl, güləyən və ağlayan sözlərindən gedir. Açıq sözünə sual verək, necə açıq, sürüşkən, necə sürüşkən, yaşıl, necə yaşıl, güləyən uşaq, necə uşaq. Amma ağlayan körpə əslində o da necə sualına cavab verir. Amma ağlayan sözünü gəlin inkar edək, ağlamayan. Biz bilirik ki, feili sifət məsdər və feili bağlamaları biz İnkar edə bilirik. Və burada da ağlayan sözünü inkar edirik, ağlan birinci tərəfi sifət olan birləşmə kimi götürə bilmərik. Doğru cavab variantı olacaq, deyəndə. Gecə növbəti testdə. Çalışıb yaxşı oxumaq birləşməsinin aşağıdakıların hansına aid olması və tərəfləri arasında hansı əlaqə olduğunu müəyyənləşdirin. Söz birləşmələrinin arasında iki cür əlaqə olur. Tabelilik və tabesizlik əlaqəsi ola bilər. Daha doğrusu, söz birləşmələrinin əlaqələri ümumiyyətlə tabelilik, tabesizlik olaraq bölürük və tabelilik əlaqəsində biz üç yerə böləcəyik. Yanaşma əlaqəsi, uzlaşma və idarə əlaqəsi. Çalışıb yaxşı oxumaq. Bizdə maqmək şəkilçisi bizə xəbər verir ki, maqmək şəkilçisi xəbər verir ki, söhbət məsdər tərkibindən gedir. Məsdər. Necə oxumaq? Yaxşı oxumaq. Əgər necə, nə cür, nə tərzdə, nə zaman, nə səbəbdən kimi suallara cavab verirsə, burada artıq yanaşma əlaqəsindən söhbət gedir. Və bu baxımdan da məsdər tərkibi və yanaşma əlaqəsi doğru cavab variantı olaraq götürülür. Şuşanın yolları birləşməsinin birinci tərəfini aşağıdakı hansı sözlərlə əvəz etsək, ikinci tərəf mənsubiyyət, hansı sözlə əvəz etsək, ikinci tərəf mənsubiyyət şəkilsiz işlənər. Məsələn, kəndin, burada mənsubiyyət şəkilçisi hansıdır? I, I, U, Ü-dür. Düzdür. Gəlin, I, Ün elə bir sözə əvəz etməliyik ki, həmin I, Ü şəkilçisi orada istifadə olunmasın. Kəndin yolları istifadə olunur. Qonşuların yolları istifadə olunur. Onların yolları istifadə olunur. Sənin yolların istifadə olunur. Amma sizin yolları deyə bir söz birləşməsi biz istifadə etmirik. Sizin yollar birləşməsində ikinci tərəfdə mənsubiyyət şəkilçisi şəkilçisiz işlənə bilər. Ona görə də doğru cavab variantı olacaq D bəndə. Hansı feili birləşmənin aslı tərəfi subyekt bildirir? Subyekt dedikdə canlılar nəzərdə tutulur. Çox çalışan, burada subyekt, yəni aslı tərəf, söhbət birinci tərəflərdən gedir. Və subyekt bildirməlidir, canlı bildirməlidir. Çox çalışan burada çox canlı bildirmir, subyekt deyil. Axşam oxuduğum subyekt deyil. Kitab oxuya-oxuya subyekt deyil. Bakıya çatar-çatmaz bu da subyekt deyil. Amma müəllim danışarkən birləşməsində müəllim sözü məhz subyektdir. Ona görə də doğru cavab variantı C bəndi sayıla bilər. Verilmiş söz birləşmələrindən biri quruluşca sadədir və mən bayaqları söz birləşmələrinin quruluşuna görə iki yerə böldüyük, sadə və mürəkkəb. Sadə söz birləşmələrində iki müstəqil söz olur. Mürəkkəbdə isə iki və daha artıq müstəqil söz olur. Məsələn, gəlin baxaq variantlara. Sahildən cəld uzaqlaşan. Sahildən müstəqil sözdür, cəld müstəqil sözdür, uzaqlaşan müstəqil sözdür. Ona görə bu mürəkkəbdir. Dərsi yaxşı öyrənəndə hər biri müstəqil sözdür. Bunu da götürürük. Ona görə də 3-dən 2 və daha artıqdır, o mürəkkəb sayılır. Evə vaxtında gəlməyəndə hər biri müstəqil sözdür və quruluşca mürəkkəbdir.
Burdan uzaqlara baxanda hər biri ayrı-ayrı da müstəqil sözdür, amma imtahanda cavab vermək tərkibi feildir. Sanki bunu bir vahid kimi, imtahanda sözünü isə bir vahid kimi götürsək, bir üstə gəl, bir, iki. Ona görə də biz bunu sadə söz birləşməsi sayacaq. İmtahanda cavab vermək. Çünki cavab vermək söz birləşməsi deyil. Burada vermək sözü bizim müstəqil nəyəsə kiməsə götürüb vermək, məsəl üçün, kitabı dostuma verdim, o mənada istifadə olunmadığı üçün cavab vermək tərkibi feildir. Tərkibi feil olduğu üçün söz birləşməsində bir vahid olaraq, imtahanda sözü isə bir vahid olaraq sayılacaq və bilənə iki vahid olacaq. İki vahid olduğuna görə də biz onu sadə söz birləşməsi hesab edəcəyik. Məsələn, variantlarda verilir ki, bu testdə yox, ümumilikdə deyirəm ki, orada bəzən biz görəcəyik testlərdə ki, bəzən biz testlərdə görürük ki, orada soruşur ki, hansı söz birləşməsi deyil. Məsələn, bir variantda verir ki, sənin üçün. Sənin üçün söz birləşməsi deyil. Çünki söz birləşməsi olması üçün iki müstəqil söz olmalıydı. Sənin müstəqil sözdür, amma üçün qoşmadır. Bir müstəqil, bir köməkçi sözün vasitəsi ilə yaranan birləşmələri söz birləşməsi saya bilmərik. Məsələn, oturub durmaq bu defs ilə yazılır və bunu götürürlər ki, məsəl üçün, söz birləşməsi. Xeyr, onu götürə bilmərik. Nə olsun ki, iki dənə söz var, amma bu mürəkkəb feildir. Və yaxud da ki, namaz qılmaq, cavab vermək, dua etmək, bu kimi birləşmələri də biz söz birləşməsi olaraq götürə bilmirik, çünki onlar tərkibi feillərdir. Güman edirəm ki, müəyyən qədər aydın oldum. İkinci və üçüncü növ təyin söz birləşmələri üçün ortaq cəhət sayıla bilər. Əsasən, baxaq cavab variantlarına mən oradan izah edim. Bir qayda olaraq əvvəl əsas, sonra aslı gəlir, xeyr. İkinci, üçüncü növ və hətta birinci növ təyin söz birləşmələrində birinci aslı, ikinci əsas gəlir. Tərəfləri arasında söz artırmaq olur. Xeyr. Baxın, ikinci demək istədiyim nüanslar bunlar idi. İkinci növ təyin söz birləşməsində araya söz artıra bilmirik. Məsələn, məktəb direktoru. Məktəbin direktoru demirəm. Deyirəm ki, məktəb direktoru. Məsəl üçün, məktəb vicdanlı direktoru deyə bilmirəm. Necə deməliyəm? Deməliyəm ki, məktəbin vicdanlı direktoru. Ona görə ikinci növ təyin söz birləşmələri arasında bir söz əlavə edə bilmirik. Ancaq, üçüncü növ təyin söz birləşməsində, məsəl üçün, götürək ki, məktəbin pəncərəsi, bu üçüncü növ təyin söz birləşməsidir və mən onun arasına rahatlıqla söz əlavə edə bilirəm. Məsələn, məktəbin qırılmış pəncərəsi, məktəbin şüşəsi sınan pəncərəsi istənilən qədər, mən onun arasında söz əlavə edə bilərəm. Amma bu imkan ikinci növ təyin söz birləşmələrində yoxdur. Üçüncü növdə bəli var. Hər iki tərəfi eyni zamanda cəmlənə bilmir. Deməli, üçüncü növ təyin söz birləşməsinin hər iki tərəfi eyni zamanda cəmlənə bilir. Ancaq ikinci növdə xarakter xüsusiyyət olaraq cəmlənə bilmir. İkinci növ təyin söz birləşməsinin hər iki tərəfi eyni zamanda cəmlənə bilmir ki, İstisna birləşmələri çıxırıq ki, atalar sözləri, elmlər namizədləri kimi bəzi birləşmələr var ki, istisna hallarda, yenə deyirəm, dırnaq içində istisna hallarda onun hər iki tərəfin cəmlənməsini müşahidə edə bilir. Amma bu, ikinci növ üçün xarakteri xüsusiyyət deyil. Hətta sizin qarşınıza testdə belə bir nüans çıxa bilər ki, ikinci növ təyin söz birləşməsi üçün xarakterik olmayan xüsusiyyəti seçin. Söhbət cəmlənmədən gedəcək. Çünki istisna hallarda cəmlənə bilir. Və. Buna oxşar bir dənə xüsusiyyət var. Biz məstəri danışanda deyirik ki, məstər həm feilin, həm də ismin xüsusiyyətlərini daşıyır. İsmə xüsusiyyətlərinin, məsəl üçün, hallanır, mənsubiyyətə görə dəyişir və s. Amma məstər cəmlənə bilmir. Məstər istisna hallarda cəmlənə bilir. Bu da onun kimi. Yenə də məstər üçün xarakterik olmayan xüsusiyyət istəyinə 90% gəlir gedir cəmlənməyə çıxır. Burada da ikinci növ çox xarakterik olmayan xüsusiyyət isə o da gedib cəmlənməyə çıxacaq. Birinci tərəf cümlədə ikinci tərəfin təyininə çevrilir. Bu da hər iki tərəf üçün ortaq sayıla bilməz. Sintaktik təhlildə əsas və asıl tərəflər ayrılmır, doğrudur. İkinci və üçüncü növ təyin söz birləşmələri sintaktik cəhətdən təhlil edəndə parçalanmır. Birinci növ təyin söz birləşmələrindən ibarət olan cərgəni göstərin. Gəlin, baxaq. Birinci növ təyin söz birləşmələrində hər iki tərəfin morfemi olmur. Birinci növdür burada. Heç düşmür. Birinci növ istəyir bizdən. Deməli, burada birinci növdə dedik ki, birinci tərəfdə sıfır morfemlə işlənir.
ikinci tərəfdə sıfır morfemlə işlənir və birinci növ təyin söz birləşmələrində sanki bir söz digərinə yanaşır. Məsələn, çalışqan qız, ağıllı uşaq, dəmir qapı, ağ kitab və s. və s. birinci növ təyin söz birləşmələrinə saya bilərik. Göy qübbəsi bu ikinci növ təyin söz birləşməsidir, ona görə bu getdi. Dövlət muzeyi ikinci növ təyin söz birləşməsidir, bu da getdi. Musiqi dünyası bu da ikinci növ təyin söz birləşməsidir, getdi. Onun təbəssümü hər iki tərəfinin şəkilçisi var. Bu da üçüncü növ təyin söz birləşməsidir, getdi. Qaldı bir dənə cəvəndi. Doğru variant birinci növ təyin söz birləşməsi üçün böyük məslək və orta əsrlər olan birləşmədir. Cümlələrin birində bu maraqlı testdə. Cümlələrdən birində fərqləndirilmiş hissəni həm söz birləşməsi, həm də iki fərqli söz kimi başa düşə bilərik. Yəni, demək istəyir ki, burada fərqləndirilən oxucu rəyi, məktəb direktoru, Novruz bayramı, usta köməkçisi və hakimi sənəti birləşmələrinin hansında deyir ki, onun iki sözü ayrı-ayrı oxududa işlədə bilər və söz birləşməsi şəklində də. Burada cavab variantı olacaq D bəndi. Niyə? Çünki deyə bilərik ki, Elxan usta köməkçisi ilə söhbət edirdi. Yəni, Elxan dayanıb bir qıraqda usta köməkçisi ilə danışır. Burada parçalanmır. İkinci təyin söz birləşməsidir. Amma bir də deyə bilərəm ki, Elxan usta köməkçisi ilə söhbət edirdi. Artıq burada usta köməkçisi ilə söhbət eləmir. Elxan usta, yəni Elxan usta öz köməkçisi ilə söhbət edirdi. Özü rahatlıqla əlavə edəndə bizə tam aydın olacaq. Bir tərəfdə mən ustanı Elxan eləyirəm, digər tərəfdə isə köməkçini ustanın, yəni idarə altında hakimiyyət nə idi? Ustanın köməkçisi olaraq ifadə edirəm. Ona görə də doğru cavab variantı olaraq D bəndini götürə bilərik ki, Elxan usta köməkçisi ilə söhbət edirdi, Elxan usta köməkçisi ilə söhbət edirdi. Cümləni düzgün tələffüz etsəniz və məntiqi vurğunu düzgün qoysanız, tam rahatlıqla bunu tapa biləcəksiniz. Amma digərlərində alınmır. Aha. Birinci növ təyin söz birləşməsi haqqında fikirlərdən biri səhvdir. Birinci tərəfi isim, sifət, say, əvəzlik, feil, sifət düzdür. Feili bağlanma ilə ifadə oluna bilmir, feilin təsriflənən formalardan ifadə oluna bilmir, amma A variantı doğrudur. Tərəflərin hər biri ayrı-ayrılıqlı cümlə üzvü olur. Bəli, ikinci və üçüncü növ təyin söz birləşmələrindən fərqli olaraq, birinci növ təyin söz birləşmələrinin hər iki tərəfi ayrı-ayrılıqlı cümlə üzvü ola bilər. Məsələn, mən yaşıl qapı aldım. Ən primitiv cümlə deyirəm, nə bilim, mən yaşıl alma aldım. Nə etdim? Aldım. Kim aldı? Mən aldım. Mübtədə və xəbər. Nəyi aldım? Almanı aldım. Birinci növ təyin söz birləşməsinin əsas tərəfi almanı aldım. Necə almanı aldım? Yaşıl almanı aldım. Buradan da bizə aydın olacaq ki, birinci növ təyin söz birləşməsinin tərəflərini ayrı-ayrıqda təhlil edə bilirik. Birinci tərəfi yalnız sadə sözlərdən ibarət olur, ikinci tərəf isə qrammatik şəkici qəbul etmir. Birinci tərəfi biz sadə yox, həmçə düzətmə sözlərlə də istifadə edə bilərik. Məsələn, hətta mürəkkəb sözlərlə, düzətmə sözlərlə istifadə edə bilirik. Məsələn, gəlin baxaq, ağıllı uşaq birləşməsində baxaq, ağıl, ağıllı, orada leksik şəkicidir və artıq orada düzətmə söz yaradıb. Amma ağıllı uşaq birləşməsinin özü birinci növ təyin söz birləşməsidir. Yəni, bu heç bir problem yaratmır. Ona görə də doğru cavab variantı olacaq. Cəbəni ikinci tərəfsə qrammatik şəkici qəbul etmir. Bu tərəf ikinci cümlə doğru olsa da birinci cümlə doğru deyil. Ona görə də səhv fikir cəbənindədir. Hansı bir nümunədə feili birləşmənin aslı tərəfi subyekt bildirir? Yenə də subyekt dedikdə canlı nəzərdə tutulur. Sən danışan da feili birləşmədir, danışan da anda əndə feili bağlama şəkilçisidir. Bu da birlikdə feili bağlama tərkibi yaratmışdır. Birinci tərəf yəli, ikinci tərəf mənsubiyyət. Bayaqları biz bundan danışdıq. Birinci tərəf yəli, ikinci tərəf mənsubiyyət isə söhbət üçüncü növ təyin söz birləşməsindən gedir ki, üçüncü növ təyin söz birləşməsinə baxaq, mənim oxumağım, sənin çalışmağım. Aha, indi gəldi sintaktik əlaqələr. Ümumiyyətcə, əlaqələri iki qrupa bölürük. Tabellik və tabelsizlik əlaqəsi. Tabellik əlaqəsində üç növü var. Yanaşma, uzlaşma və idarə. Tabelsizlik əlaqəsi isə bir-birindən aslı olmayan sözlərdir. Yəni, heç biri bir-birinə tabi olmadığına görə, ona görə onun adını qrupa tabelsizlik. Sanki bir növ sadalananlar arasında olur.
Məsələn, götürək bir cümlə. Mənim kitablarım arasında həm maraqlı və yaxud da deyə bilə, daha doğrusu belə quraq cümləni. Mənim kitablarım arasında dedektiv, psixoloji, sevgi romanları öz əksini tapır. Burada psixoloji, dedektiv və sevgi sözlərinin arasında sadalanır. Yəni, romanın xüsusiyyət janrlarını sayır və bunlar arasında tabesizliyə əlaqəsi olur. Mən bu haqda, bilmirəm, kanalda buna aid dərs varmı, söz birləşmələrinə aid ya yoxdur. Amma var, sintaktik əlaqələrlə bağlı dərs var. Düz o qədər tam əhatə olamayıb, amma bu baxımdan imtahanlarım bitən kimi sizin üçün yeni video yükləyəcəm. Yeni ilə hazırlaşırlar. Deməli, baxaq uzlaşma əlaqəsinə. Uzlaşma əlaqəsi mübtəda və xəbər arasında olur əsasən. Ancaq biz söz birləşmələrini gəlin yadımıza salaq. Birinci, ikinci və üçüncü növtənin söz birləşmələri. İkinci və üçüncü növtənin söz birləşmələri arasında artıq yeni qaydaya əsasən, kurikulum qaydasına əsasən həm uzlaşma, həm idarə əlaqəsi olur. Birinci növtənin söz birləşmələri arasında isə uzlaşma əlaqəsi olur. Deməli, uzlaşma özünü, üzr istəyirəm, birinci növtənin söz birləşmələri arasında yanaşma əlaqəsi olur. 2 və 3-də həm uzlaşma, həm idarə. Deməli, yekunlaşdırsaq, belə deyə bilərik ki, idarə əlaqəsi özünü əsasən hal şəkilçiləri ilə də ikinci və üçüncü növdə göstərir. Nümunələrdə daha aydın olacaq. Uzlaşma əlaqəsi mübtəda və xəbər, ikinci və üçüncü növtənin söz birləşmələri. Bir də yanaşma əlaqəsi. Yanaşma əlaqəsi də adından göründüyü kimi sanki bir sözü digərinə yanaşdırırlar. Məsələn, açıq qapı birinci növtənin söz birləşməsidir. Biz deyirik ki, birinci növtənin söz birləşməsi arasında uzlaşma, üzr istəyirəm, birinci növtənin söz birləşməsi arasında yanaşma əlaqəsi olur. Sanki açıq qapı birləşməsində qapının çox cür ola bilər. Də bağlı ola bilər, böyük ola bilər, kiçik ola bilər, qapalı açıq ola bilər və o da ona yanaşır. Açıq qapı. Sanki açıqlıq keyfiyyəti qapıya yanaşır. Yeni ilə hazırlaşırlar. Hazırlaşırlar xəbər. Kim, nə, daha doğrusu, nəyə hazırlaşırlar? Yeni ilə. Düzdürmü? Yeni il birləşməsi də birinci növtənin söz birləşməsidir. Birinci növtənin söz birləşməsi arasında da yanaşma əlaqəsi olur. Deməli, burada bir yanaşma özünü göstərir. Baxın, burada bir yanaşma özünü göstərir. Yeni ilə hazırlaşırlar, nəyə hazırlaşırlar, nəyə sualına cavab verdiyi üçün, hal şəkilçiləri olduğu üçün bir dənə də burada idarə əlaqəsi var. Bir dənə də idarə əlaqəsi var və burada... Deməli, uzlaşma ilə, idarə ilə yanaşma işlənib, idarə işlənib, yanaşma işlənib, amma uzlaşma əlaqəsi yoxdur. Çünki uzlaşma özünü ikinci növ, üçüncü növ və mübtəda və xəbər arasında göstərir. Biz yeni mənzilə köçdük. Kim köçdü? Biz köçdük. Bunlar arasında deməli biz köçdük. Burada oldu uzlaşma. Hara köçdük? Mənzilimizə köçdük. Deməli mənzilimizə köçdük. Burada da oldu idarə. Və necə mənzilimizə köçdük? Yeni mənzilimizə köçdük. Bunun da arasında oldu yanaşma əlaqəsi. Deməli, uzlaşma, yanaşma və idarə əlaqələri oldu. Uzlaşma, yanaşma, yanaşma, idarə. Amma tabesizlik əlaqəsi olmadı. Çünki tabesizlik əlaqəsi sadalananlar arasında olurdu ki, burada da heç bir şey sadalanmır. Aha. Bunu işlədik. Dəniz sakitcə yırğalanır, göydən yerə sanki od dökülürdü. Yanaşma əlaqəsi yanaşanda sanki hərəkətin tərzini, səbəbini və yaxud da ki, əlamətin də ola bilər, səbəbini bildirir, yanaşır ona. Yəni, mən hər zaman uşaq vaxtı da bunu öyrənəndə, abituriyent vaxtından da, məktəb vaxtlarında sanki onun yanaşdığını göstərir. Baxın, burada yırğalanır, nə yırğalanır? Dəniz yırğalanır. Burada uzlaşma əlaqəsi var. Amma sakitcə yırğalanır. Birləşməsində isə yanaşma əlaqəsi var. Yırğalanmağın sanki bizə tərzini bildirir və sakitcə sözü ona yanaşır. Ona görə də burada yanaşma əlaqəsi özünü sakitcə yırğalanır birləşməsində göstərir.
Musiqi həssas ürəkləri titrədir. Gəlin baxaq. Bizdə nə istəyir? Uzlaşma əlaqəsini istəyir. Düzdür, aha, indi sizə bir şey demək istəyirəm. Bu test yaxşı oldu. Deməli, titrədir, nə titrədir? Musiqi titrədir. Deməli, uzlaşma əlaqəsi hardadır? Musiqi ilə titrədir sözləri arasındadır. Bax, buradadır. Biz birinci növdə, ikinci və üçüncü növdə dedik ki, birinci tərəf asılı, ikinci tərəf əsas olur. İkinci və üçüncü növ təyin söz birləşmələrində də elə olur. İdarələr, deməli, yanaşma əlaqəsi və idarə əlaqəsində də birinci tərəf asılı, ikinci tərəf isə əsas olur. Bir dənə uzlaşma əlaqəsində birinci tərəf, deməli, əsas, ikinci tərəf isə asılı olur. Burada da bizdə nə istəyir? Aslını. Deməli, aslı tərəfdə ikinci tərəf olduğuna görə titrədir doğru cavab variantıdır. Bir dənə uzlaşma əlaqəsini çıxırıq ki, birinci əsas olur, sonra aslı. Digərlərində isə birinci aslı, sonra isə əsas olur. Nümunədə sözlər arasında sintaktik əlaqələr hansı bəndə düzgün verilmişdir? Biz odlardan doğulmuşuq. Deməli, bir dəqiqə. Kimsə. Yox. Deməli, doğulmuşuq. Kim doğulub? Biz doğulmuşuq. Burada uzlaşma. Nədən doğulmuşuq? Odlardan doğulmuşuq. Nədən yoğrulmuşuq? Nəğmələrdən yoğrulmuşuq. Hal şəkilçisi olduğuna görə bunlar arasında idarə əlaqəsi götürəcəyik. Kim doğulub, biz doğulmuşuq. Mübtədənə xəbər arasında da uzlaşma əlaqəsi olur. Deməli, burada yanaşma əlaqəsi yoxdur. Burada işlənib idarə və uzlaşma əlaqəsi. İdarə və uzlaşma uzlaşma, idarə və tabesizlik. Odlardan doğulmuşuq, bir də nəğmələrdən doğulmuşuq. Tabesizlik əlaqəsi də var. Bunu nəzərdən qaçırmışdım. Uzlaşma, idarə və tabisizdir. Doğru cavabəndə oldu, deməli, abəddir. Ah, test bitdi deyəsəm. Artı düşməyib, çox təəssüf edirəm. İnşallah bundan sonraki növbəti dərsə 11 səhifə idi, burada 10 səhifə düşüb. Sonuncu səhifə düşməyib. Orada açıq testlər var idi, onlarda izah etmək istəyirdim. Eyb yox, problem deyil. Kimi problem deyil. Problem deyil, növbəti videolarda mən açıq testləri də yerləşdirməyə çalışacağım. Deməli, düşməyə peyif. Açıq testləri də yerləşdirəcəm orada və onu bir yerdə izah edərik. Dinlədiyiniz üçün təşəkkür edirəm. Növbəti video dərslərdə görüşmək ümidinə videonu paylaşmağı, kanala abunə olmağı, öz fikirlərinizi isə yazmağı unutmayın. Qısırlara görə sizdir və sərin. Hər zaman sevinə və sevgi ilə qalın.